Salam, hörmətli izləyicilərimiz. Xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 4-cü mərtəbəsində qəşəng təmirli, gözəl, ucuz variantda olan, ucuz qiymətdə olan mənzilimizi təqdim edirəm sizlərə. Mənzilimiz 114 kvadratdır. Sənədlər qaydasındadır. Bəzi yerlərə əl gəzdirmək lazımdır, amma qiyməti çox ucuzdur. 114 kvadrat 130 min manata deyilir. Amma real müştəri olsa endirim çox cüzi olacaq. Bax, bu gördüyünüz sahə 36 kvadrat, 40 kvadrata yaxın salon hissəsi. Burada sadəcə bir iki şey çıxacaq. Qismən əşyalı satılır. Qəşəng təmirli, sadəcə bir iki yerinə əl gəzdirmək lazımdır. Bu gördüyünüz hissə salon. Evimizin qəşəng böyük 36-38 kvadratlıq salon hissəsi. Bu evimizin hol hissəsi 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Sadəcə bir iki şey çıxacaq, hörmətli izləyicilərimiz. Qismən demək olar ki, 70-80% əşyalar evdə qalır. Giriş hissəsi domofon, kameralı domofon sistemi, internetin qapısı qəşəng, seyf qapı. Bu hol hissəmiz zaten böyükdür. Burada bir yataq otağı var, 18 kvadratlıq. Evimizin sənədləri qaydasındadır. Kim istəsə evə həmin dəqiqə kupça da almaq olur. Kupça verilib, kupça alıb ipotekaya salmaq mümkündür. Sadəcə ev yiyəsi satdığı üçün almayıb. Belə də kvadratı, bir kvadratı çox ucuz, dəyərindən ucuz düşür. 1140 manata da 1150 manata düşür. Evdə bir salon, bir mətbəx ayrı, 2 yataq otağı, sanitar qovşaq və hol var. Evimiz qanuni 3 otaq, balkon da mövcuddur. Yataq otağından bax burada qəşəng balkon var. Binaya da qaz xəttləri çəkilib hazırdır. İlin sonu qazın təminatı gözlənilir. Balkonumuz var, geniş balkondur. Çox gözəl. Bu yataq otağımız 18 kvadrata yaxın. Qəşəng təmirlidir, spot işıqlar da var. Evdə 2-3 ədəd kondisioner var, qiymətə daxil qalacaq. Çox gözəl, dəyərli qiyməti var. Bu qiymətə heç batmayaq mənzil tapa bilmirsən Masazırda. Burada evimizin 20 kvadratlıq mətbəx hissəsi var. Bax, görürsünüz, hər şeylər də var. Evdə demək olar 80% əşyalar qalır. Sadəcə bir iki yerə əl gəzdirmək lazımdır. O da qiymətinə dəlalət eləmir. Qiymət çox ucuzdur, dəyərindən qat-qat ucuzdur. Belə evlərin qiyməti 1400-1500 manat, amma bu ev sahibi isə bunu 1140 manata düşür bir kvadratı. 114 kvadrat 130 min manata deyilir. Çox cüzi endirim olunacaq. Kupça kim istəsə alıb ipotekaya da sala bilər. Burada da sanitar qovşaq hissəmiz var. Bax, görürsünüz necə böyükdür. Hardasa 9 kvadrat, 8 kvadrat elə bunun sanitar qovşaq hissəsi çox böyükdür. Bax, hər bir şərait var. Evdə isti pol, döşəməsi yerdən isitmədir. Belə deyək, evimiz 70-80% qismən əşyalı satılır. Qiymətdə endirim olunacaq. Kupça da hazırdır. Sadəcə ödənişini eləyib götürmək lazımdır. İpotekaya da sala bilərsiniz. 6 mərtəbəli binanın 4-cü mərtəbəsi. Evimiz qanuni 114 kvadrat 3 otaq mənzildir qanuni. Pirdelkada deyil, hər bir otağa da pəncərə qanuni şəkildə düşüb. 2 yataq otağı, salon, mətbəx, sanitar qovşaq və hol və bir ədəd də balkondan ibarət. Evdə də görürsünüz 3 kondisioner var. Üçü də qiymətə daxil qalacaq. 2 yataq otağında var, bir ədəd isə salonda qəşəng LG markalı kondisionerlər. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.